Salam, Real Interview efirdədir. Hazırda biz Azərbaycan Respublikası Milli Kitabxanasındayıq və bizim həmsöhbətimiz Milli Kitabxananın direktoru Kərim Tahirovdur. Kərim müəllim, hər vaxtınız xeyir. Rəhmətiniz xeyir. Kərim müəllim, deməli, burada çox maraqlı bir layihə təqdim olundu. Qarabağda işğaldan azad edilmiş torpaqlarda qalmış kitabxanaların kitab fondunun bərpası ilə əlaqədar cəmiyyətə bir çağırış var. Və layihənin rəhbəri, təşəbbüsçüsü sizsiniz. Bu, ümumiyyətlə, layihənin istərdik ki, təfərrüatını, onun məzmununu tamaşaçılarımıza açıqlayasınız. Buyurun. Çox sağ olun, təşəkkür edirik. Hamımız çox gözəl bilirik ki, Azərbaycan xalqı, Azərbaycan bugün çox böyük bir fəxarət hissi keçirir. Hörmətli cənab prezidentimiz Ali Başkomandan rəhbərliyi ilə Müzəffər Azərbaycan ordusu çox qısa bir müddətdə Azərbaycanın vaxtı ilə ermənilər tərəfindən işğal olmuş ərazilərini işğaldan tamamilə azad etdi və həmin işğal olunan ərazilərdə bizim vaxtı ilə ermənilər tərəfindən işğal olunarkən 975 kitabxanamız və onların fondunda 5 milyona yaxın kitabımız qalmışdır. Və cənab prezident Füzuliyə, Cəbrailə və digər işğaldan azad olunan rayonlara gedərkən o belə bir çağırış etdi ki, baxın, bax, bunları ermənilər dağıdıb, amma biz onu bərpə eləyəcəyik, düzəldəcəyik tezliklə. Və biz də, hörmətli bizim mədəniyyət nazirimiz Anar müəllimlə belə bir fikir gəldik ki, cənab prezident bu çağırış eləyirsə, bu bizə də aiddir. Əgər cənab prezident Azərbaycan dövləti o binaları, hamısını kitabxanaları bərpə eləyəcəksə, onların fondunu da bərpə etmək bizim üzərimizə düşür bu missiya. Və ona görə belə qərara gəldik ki, Anar müəllimin belə bir layihə irəli sürək və belə bir missiya həyata keçirdək, kitab toplama kampaniyasına start verək. Bax, bugün həmin kitab toplama işğal altından azad olunan kitabxanaların fondlarında bir vaxtı olan kitabların ermənilər tərəfindən tamamilə yandırılmış kitabların bərpa edilməsi məqsədi ilə bir kampaniya başlamışıq və həmin kampaniyanın ilk tədbirinə bizə sözümüzə səs verən çağırışımıza xalq yazısı Elçin oldu, Elçin müəllimin və bugün burada kitabları təqdim olundu və mən elə bilirəm ki, bütün Azərbaycan xalqı, bütün Azərbaycan ziyalıları bu işə qoşulmalıdır. Çünki 4 milyon yarım, 5 milyon kitab asan məsələ deyir bunu toplan. 70 il ərzində bu kitablar toplanmışdır. Xalqın milli sərvətiydi. Erməni vandalları bunu tamamilə məhv eləyiblər, yandırıblar, məhv eləyiblər. Onu neyiniblər? Onu təbii ki, onlara lazım deyil o kitablar. Onlar onu məhv eləyib, yandırıblar və biz onu bərpa eləməliyik. Və bu işdə bizə Azərbaycan ictimaiyyətinə, Azərbaycan vətəndaşlarına, Azərbaycan ziyalılarına, Azərbaycan gənclərinə bizim böyük ehtiyacımız var ki, onlar bizim səsimizə səs versinlər və bu işdə fəal iştirak eləsinlər ki, biz bir iki ilə, üç ilə o kitabxanalar bərpa olunanda onların fondunu təmin etmək üçün kitablar yığaq ki, sonra aparıb onlara təhvil verə bilək. Kərim əm, qeyd edirsiniz ki, kitab fondları işğal o vaxt, işğal altında olan, hazırda isə işğaldan azad edilmiş torpaqlarda tamamilə məhv edilib. Bəli. Amma hansısa kitablar xilas ola bildi mi o müddətdə? Yəni, onlar saxlanıldı mı bu dövr ərzində? Mən sizə bir şey deyim. Həmin kitabxanalar, həmin rayonların kitabxanaları, deməli, mən 10 rayondur. Xocalı və Xocavənddə də 10 rayonumuz var və 10 rayonun, onun da kitabxana direktorundan bir telekonferans keçirdik, bir onlayn konferans keçirdik və onlardan məlumatlar topladım. Müəyyən kitabları vaxtı ilə az qismində, təbii ki, bir elə kitab qismində götürüblər. Aha. Və bugün, bəli, bəli, bugün o kitablar çox az bir hissəsi. Mən deyərdim ki, heç 5% də ola bilməz onun heç. Heç 5% də ola bilməz. Çünki o qaça-qaçda, o elək onlar, biz onlara şərait yaradıq, azad surətdə çıxıb geçsinlər. Bizə ki, o vaxtı yaratmamışlar o şəraiti. Qarda, çoğunda necə qaçmışlar, az götürmüşlər. Və o kitablardan və eyni zamanda bu neçə illər ərzində özləri mərkəzi kitabına üçün müəyyən fond yığıblar. Amma bu çox cüzidir. Heç o bütövlükdə o kitabın, tamamilə orada qalan kitabın, heç 10% də deyil bu. Çox azdır. Və biz bunu bərpa eləməliyik, sözsüz ki. Və bizim, bizdə olan onların mənə verdiyi məlumata əsasən, mən bizim beynəlxalq kitabxana təşkilatı var, İFLA deyirlər ona, dünyanın 150 ölkəsinin kitabxanaları o təşkilatda birləşir. Bəli. Mən o təşkilata müraciət elədim, həmin kitabxanaların adından ki, onlar bu xəbərləri olsun bundan, ermənilərin bu vandallığından xəbərləri olsun. Amma eyni zamanda biz özümüz də bir iş görməliyik və bu işi görmək üçün kitab toplamalıyıq və ona görə də insanları belə bir aksiyaya biz dəvət etmək qərarına gəldik. Kərim müəllim, ilkin olaraq fonda, bax indi yeni elan etdiyiniz kitab fonduna nə qədər kitab yığılıb, siz qeyd etdiniz xalq yazıçısı Elçinin
ilk belə deyək, iyanələrini. Nə qədər kitab yığılıbdı və varsa bir gələcək planlar barədə, məsəl üçün, müraciətlər hansı formada olacaq, müəssisələrə, fərdi şəxslərə, ya məsəl üçün, yaradıcı ittifaqlara. Bax, bu vaxtda istərdik, biraz ətraflı danışaq. Elçin müəllim deməli, ilk olaraq bizim kitabxanaya 500 kitab bağışlayıb. 500 kitab artıq verilib. Amma onun dediyini 500 yox, çox verəcəkdir. Və davam eləyəcək bu. Eyni zamanda 2-3 şəxslərdən xırda iyanələr daxil olur. Xırda çox az miqdarda kitab. Çünki insanlar xəbərsizdir bundan. Mənə elə gəlir ki, bax, sizin mətbuatın bu aksiyaya qoşulmağınız və bu barədə məlumat verməyiniz insanların kütləvi şəkildə bu işə qoşulmasına gətirib çıxartacaqdır. Və bizim ziyalılarımız, alimlərimiz, tələbələrimiz, gənclərimiz, hər bir vətəndaşlar, kitabı olan hər bir vətəndaş bura qoşulacaqdır. Və mən bir şey deyim ki, təkcə kifayət biz demirik ki, yeni kitab olsun, təkcə latınla olan kitab olsun, dəxli yoxdur. Çünki o kitabxanaların fondunda olan kitabların bir hissəsi də kirillə çap olmuş kitablar, dəxli yoxdur. Fond bərpa olmalıdır. O da bizim tarixi yaddaşımızdır. O da bizim Azərbaycan tarixinin bir hissəsidir. Biz onu kəsib ata bilmərik. Nə dildə olur olsun, hansı kirillə latınla olmasına asılı olmayaraq dövrü mətbuat ola bilər. Nə varsa kitab olan, dövrü mətbuat olan materialları onlar bizə təqdim edə bilər. Milli kitabxanada xüsus yer ayrılıbdır. Xüsusi insanlar bu işə qoşulubdur və onlar o kitabxanamızın saytına yazmaq vasitəsilə həmin kitabları gətirib istənilən vaxt bizim kitabxanaya təhvil edə bilərlər və onlar mühafizə olunub gələcəkdə o fondların qurulması üçün istifadə olunacaq, təyin olunacaq. Və Kərim müəllim, sonda çox qısa istərdik Mədəniyyət Nazirliyi tərəfindən həyata keçirilən monitorinqlərin sırf sizin sahənizə aid olan belə hissəsindən danışaq. Bəli. Siz o monitorinqlərdə iştirak edirsiniz. Bəli, bəli. Və əslində qeyd elədiniz öz belə deyə çıxışınızda, amma yenə də əlavə edəcəyiniz hansısa məqamlar varmı? Bax, getdiniz o torpaqlara, o ümumiyyətlə dağıdılmış, tamamilə sıradan çıxmış və s. kitabxanalar barədə. Çox təəssüflər olsun ki, çox biz acınacaqlı bir mənzərə ilə qarşılaşdıq orada. Demək olar ki, Şuşa kitabxanası və Xocavənd kitabxanası istisna olmaqla, mərkəzi kitabxanaları istisna olmaqla heç bir kitabxana qalmayıb. Hamısı yerlə yeksən olunub. Fondları da tamamilə yandırılıb, qalmayıb. Xocavənd kitabxanasına qalan erməni dilində özləri kitabları idi, bizim kitablar qalmayıb. Təbii ki, mümkün deyildi. Şuşa kitabxanası da, Şuşanın mərkəzi kitabxanası başqa məqsəd üçün istifadə ediblər, amma bina durur. Amma fond yoxdur, tamamilə yandırıblar. Bu, tamamilə insanlığa yaraşmayan bir hərəkatdır ki, sən kitabı, Qurani Kərim kitabdır. Allah Taala o kitabı bizə xalqa, hər bir xalqın bir mənəvi bir sərvəti kimi göndəribdir. Və bu kitablar o kitabların davamıdır. Əgər kitabı yandırmaq, kitabı məhv eləmək, kitabı yer üzündən silmək o insanlığa yaraşmayan bir hərəkətdir. Biz bunu gördük. Biz Cəbrailin, Füzulinin, Qubaşının kitabxanalarının xarabalıqlarını gördük. Ancaq özülləri görükür. Tamamilə onun nə bina olduğu görünməzdir. O şəkillər bizdə var. Gətirmiş yamızı, bizdə var amızı. Mən iflaya onu da göndərdim, o şəkilləri də göndərdim ki, baxın, ermənilər bizim kitabxanalarımızı nə hala salıb. Bax, bütün bunlar hamısı bizi təbii ki, bax, bu aksiyanı başlamağa məcbur elədi, dəvət elədi, vadar elədi və biz aksiyanı elan elədik və inanıram ki, xalqımız bizim yanımızda olacaqdır. Həmişə belə çətin gündə xalq, millət həmişə dövlətimizin, prezidentimizin yanında olur, bizim də yanımızda olacaq və bu kitabların toplanmasında bizə yaxından köməklik göstərəcək. Kərim müəllim, təşəkkür edirik. Fəaliyyətinizdə uğurlar diləyirik. Çox sağ olun. Təşəkkür edirəm. Sağ olun. Minnətdaram. Qeyd edək ki, bizim həmsöhbətimiz Azərbaycan Respublikası Milli Kitabxanasının direktoru Kərim Tahirov idi. Salamat qalın.